Sevirem sevirem yüzeşirim. Gel sevirem sevirem yüzeşirim. Sağlamlıkları məhdud olan uşaqlar üzərində əməkləri çox böyükdür. Onun üçün də uşaqlar çalışmalıdırlar ki, onların əməyini boşa verməsinlər. Müstəqil Azərbaycan Respublikasının layiqli vətəndaşları kimi yetişsinlər. İndi də söz Estetik Tərbiyə üzrə Tədris Metodik Mərkəzinin direktoru Səbnə xanım Məmməkəmova verir. Bugün hamımız bilirik ki
imkanlarını, imkanları məhdud olan uşaqlara dövlət qayğısı, hörmətli prezidentimiz İlham Əliyevin, Azərbaycan Respublikasının birinci xanımı, Mehriban xanım Əliyevanın böyük qayğısı, diqqəti göz önündədir. Və hələ Beynəlxalq Əlillər günü bildiyimiz kimi BMT Baş Assambleyasında təsdiq olunduqdan sonra Azərbaycanda ilk dəfə Ulu Öndər Heydər Əliyev tərəfindən təsdiq edilmiş və əsası qoyulmuşdur. Bugün sağlamlıq imkanları məhdud olan uşaqlara dövlət qayğısının dövlət qayğısının davam etdirilməsi hələ 2009-cu il iyun ayının 19-da hörmətli prezidentimizin təsdiq etdiyi təhsil haqqında qanunda qanunun maddələrində öz əksini tapmışdır. Bugünkü tədbirimizdə bizim 3 saylı xüsusi məktəbə onun rəhbərliyinə 5 saylı xüsusi gözdən əri uşaqlar üçün olan xüsusi internat məktəbinin rəhbərliyinə, eyni zamanda 11 saylı yardımcı məktəbin rəhbərliyinə və digər bizimlə əməkdaşlıq edən bütün xüsusi məktəblərin rəhbərliyinə öz minnətdarlığımızı bildiririk. Azərbaycan Respublikası Təhsil Nazirinə Müsir Cənab Müsir Mərdanova Qulu Müsir Məlim Nazirin müavini Qulu Məlim Novruzova Şöbə Müdürümüz Ağabıba Məlim İbrahimova öz dərin minnətdarlığımızı bildiririk. Bugün bizim ilk tədbirimizdir və bu uşaqların rəsm və əl işlərindən ibarət sərgiyə sizi dəvət eləmək istəyirik və bəzi uşaqların tərtib edilməsi üçün fəxri fərmanlar Ağbaba müəllimi dəvət eləmək istəyirəm. İnternat Məktəbinin 8-ci sinif şagirdi Hümbətsadə Nərmin Habil qızına. Dur orada, dur orada. Üç sayılı xüsusi məktəbin 7-ci sinif şagirdi Məmmədova Ceyla Fərviz qızına. Xüsusi internat məktəbinin 10-cu sinif şagirdi Nəsirova Zümrüd Rüstəm qızına. Sağ olun. Hamınızı sərgiyə dəvət edirik.